Bayaqları qardaşlar xahiş eləyib Araz müəllimin ifasında bir orta seyca. Amma Zakir qardaşımın bir sözü mənim də ürəyimdən oldu. And olsun Allaha, məclislərin öz məclislərimizin eləsi olub ki, hacı, məclisi başlayanda gəlib deyirlər ki, Elmur, sən Allah da orada Qarabağlıqdan şeirizadı lazım da öyle. Mən o həmin insanların, mən sözümü deyən adamım. Qanının təmiz olmağına valla şübhəm var, Zakir. Allah qəni rəhmət eləsin, şair söz ayətə. Qızını ər evinə yola salırdı, bir bənd şiir dedi. Dedi ki, qızım, getdiyin evə səadət apar. Çalış köhnəyə də təzə tər denən. Ata kimi səndən bir xahişim var, gündə bircə dəfə Kəlbəcər dedi. Məclislərimizdə deməyək, harda deyə yalvarız, harda yalvarız. Mən bu məclisdə iştirak edəyəm, mənim böyük qardaşım, dəyərli din xadimi, gözəl şairimiz, Hazı Qubatdan xahiş edirəm, icazə versin. Ağdam haqqında o sözü deməyə cəsarət edə bilmirəm, bir şiir yazmışam. Və mən Hazı Qubada göstərdim o şiiri, bir-iki düzəliş elədi və xeyir duasını verdi. Ona görə istəyirəm bugün bu məclisdə onu səsləndirəm. Mən bəri başlan bütün şairlərdən və təbii ki, Hazı Qubatdan dönə-dönə özür istəyirəm. Təsəvvür eləyin ki, şiir deyil, elə Ağdam haqqında danışıram, qulaq asırsın. Eşidəndə səsin kamanın, tarın, şırıltısı seygah idi qar-qar. Əvəzi yox idi qışın, baharın, tamarzıyıq o çağına Ağdamın, qurban olum torfağına Ağdamın. 5 il düşmənə sinə gərifdi, 6000 övladın şəhid verifdi. Özcə qafılarda cana gərifdi, necə dözüm bu dağın Ağdamın, qurban olum torfağın Ağdamın. Eli talanmasın görüm heç kəsin, ümitsiz qoymasın Allah bəndəsin. Ay Araz, lənətə gəlmiş qasqın kəlməsin, tez yazdılar varağını Ağdamın, qurban olum torpağını Ağdamın. Başqa təntənə idi Novruz bayramı, elə bil toyuydu bayram axşamı. Tongal ətrafında gülərdi hamı, su səftilər ocağını Ağdamın, qurban olum torpağını Ağdamın. Rəmiş olub gitaranın hakimi, çaldıqsa titrədi qəlbimin simi. Səxavət Məmmədov oxuyan kimi, quş qonardı budağın Ağdamın, qurban olum torpağın Ağdamın. Sona bülbüllər oxunan zaman, heyrətdən yerində donardı insan. Eşidəndə qədir köçüb dünyadan, yaş sızıldı yanağın Ağdamın, qurban olum torpağın Ağdamın. Ay Elbar düz deyib müdürk atalar, aslanlar yurdunda qalmaz saqqallar. Sizə qurban olum ay Ağdamlılar, cəmb olaraq qucağın Ağdamın, zəfərlə dönərik torpağın Ağdamın. Eşq olsun. Azərbaycanımızın şair oğlu Yelmar qardaşımıza eşq olsun. Arifalanın sevgili canan vətəndir, həm namusu qeyrətin, ey.
can vətəndir. Hər kəs soruşur, soruşa gəl mənim varımı sizdə. Səsini var eləsən. Yerdən uzaqdan əsgə olmayasın. Yılmar, Allaha and olsun. Şeir məni nə qədər duyğulandırdın, Allah bilir. Estağfurullah, estağfurullah. Sənin o dediyin o şeir. Allah'a. Vətəndəndir dərgin düşməyən bilməz. Vətən nə deməkdir, el nə deməkdir. Utana utana gözü kölgəli, qürbətdə yaşanan il nə deməkdir? Zülmünü görməyən zalim fələyin, nazını çəkməyən nazlı mələyin, nə bilər ki, dağ döşündə küləyin sığala çəkdiyi tel nə deməkdir? Yenə yada düşdü hər qaya, hər daş, gözlərimdən ixtiyarsız axdı yaş. Qarabağı görməyən nə bilər qardaş, çəmən nə deməkdir, gül nə deməkdir. Ay Araz, qəm əlanıb başıma, bu görkəmim uyğun gəlmir yaşıma. Ay bizi qınayanlar gəlsin başına, qəriflik, qasqınlıq, bil nə deməkdir. Mən gözəl çağı Aldamın gözəl çağı Günahlı damcı bulağı Aldamın gözəl çağı Günahlı Səlli bəldə Kanalıya bir salam etməyim gəlir Belə vətənə getməyim gəlir Ay aman Ay aman Allah şükür Kövrələndə adam okuya bilmir, ey Allah'a, qınamayın. Vətəndən danışma, elə o saat naləyə, fəryada dönəsiyəm mən. Məğrur ataların qəmli söhbəti, ağlar anaların sinəsiyəm mən. Mən kiməm naliyə dönməyim axı, susum, danışmayım, dinməyim axı, günəş deyiləm ki, sönməyim axı, insanam, torpağı nəsiyəm mən. Dərdim deryalardan, dənizdən dərin,
Siz ayət qoda yan sərin-sərin Ağdamın, Şuşanın, Şah Kəlbəcərin Nə yaxşı kiçik bir zərrəsiyəm mən Sevdirsən olan yürəyəmə Hür mələkdən də gözələ Hüzeynə olan yürəyəmə Vəsləmə yetmək üçün Sinəmək yetmək üçün əsir etdim bu canımı Sağ ol, Ali Sultan, sağ ol Sərdim Ocaq kimi yandı dərdim Bəxtimi hədiyə verdim Sağ ol deyənim olmadı Baş alıb talədən qastım Haqqı tapdım Şölə sastım Əgər az Muğamaddan süfrə astım Gəlib yeyənim olmadı Rəhimliyəm Cəfa çəkdim Gözümü yollara dişdim Məhəbbətdən libas dişdim Alıb geyənim olmadı Ay illər etdi biz qozandıq Məhəbbətsə qozanmadı
Kız gün yine hey dolandı ehdi peyman olan yine. Bilmem bu nazenin kimin istəhri yarıdır, ya hansı bəxtiyarların bəxtiyarıdır. Yaşlısa gün zamanım, açlıqsa gün zamanım, gülüm eller fərəhlənir. Güya gözəllik aləminin bir ixtiyarıdır. Ay dünya, zamanım, bu nazənin həsrətin çəkir. Xərqin istəhli, xərqin istəhlisi həm şəhri yarıdır. Vah etmiş heyri yaz həsənə yəmirdən gedir. Bir vaxtı gələr xərqi söyləyər, biçare vahidin bu qəzəl yadigarıdır. Elinin yurdunun dərdi qəminə, ay hacı yanan oğlanların qadasını alın. Elinin yurdunun dərdi qəminə, yanan oğlanların qadasını alın. Vəfası cəfası müsal qəminə, can deyən cananın qadasını alın. Ey böyük gözəllik var dünya üzərində. Nalar eşqiyle gezdim derində. Böyük gözəllik var dünya üzərində. Nalar eşqiyle gezdim derində. Yaxşını, yamanı, pisi yerində. Belə duyan oğlanların qadasın alayım. Və onun şərəfinə mən istəyirəm qısa bir qəzəl, qısa bir şeir. Allah Teymur əminimizə çox görməsin, bizim böyüyümüz aqsaqqalımızdır. Həmişə o şeirə qulansır o. Gah çəliyədir səylənim dayanar, gah daş üstə benzinalar qozar. Gah əlini saqqalına yaparım, dərin dərin fikrə dalar qozar. Ağrıyanda özü dəyər özündən, yaşsız ölər, qəm ələnər gözündən. Uşaq kimi uşağın da sözündən, tez tutular, tez daralar qozar. Cavanlığın qoxusunu yitirib, tay tuşunun çoxusunu yitirib. Gecələrdə yuxusunu yitirib, sübhə qədər oyaq qalır qocalar. Ay yerlər qardaşım, can neyləsin, hökum verən zamandır. Gözdən düşüb, yaddan çıxmaq yamandır. Ay dostlar, ay qardaşlar, amandır. Ay dostlar, ay qardaşlar, amandır. Kövrətməyin, kövrə yollar qocalar. Ay, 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 ay.